Vaxtınız xeyir, Reklamlaş kanalının izləyiciləri. Möhtəşəm bir mənzillə qarşınızdayam. Yeni təmirdən çıxan və ekskluziv olaraq siz Reklamlaş kanalının izləyiciləri üçün təqdim etdiyimiz bir mənzildir bu. Bazarda görməmişsiniz bu mənzili. Yeni çıxıb təmirdən, bugün təhvil verilib təmiri və təmirdən sonra yaşayış olmayıb mənzildə. Möhtəşəm təmiri və möhtəşəm bir proyekti var. Bu mənzildə nə görəcəksiniz? 3 yataq otağı, 2 sanuzel, 1 geniş zal və 1 geniş mətbəx gözləyir bizi. Super təmir olunub mənzil, neoklasik tərzdə və keyfiyyətli materiallardan istifadə edilərək təmir edilib bu mənzilimiz. Çox da zövqlü insan tərəfindən təmir olunub. Tavanda koridor hissəni görürsünüz ilk öncə. Tavanda alçıpan fiqur, spot, lüstur, gizli işıqlara qədər hər şey möhtəşəm və dizayna uyğun bir-birini tamamlayan bir təmiri var mənzilin. Koridorun döşəməsində keramogranitlərdən istifadə olunub, Türkiyə istehsalı. Divarlar püskürmə boyayla boyanıb, giriş qapısını görürsünüz. Giriş qapısından solda ikili faskalı yüzüyü ilə işlənən bir qarderob mebeli görürsünüz. Otaqların yerləşməsini izah edim sizə. Sol tərəfdə iki qapı mənzilin sanuzelləridir. Burada əsas yataq otağı yerləşir, daha sonra mətbəx, böyük bir açıq bir geniş qonaq otağı və qonaq otağının yanında bir koridor var. Bu koridordan isə iki əlavə yataq otağına qapı açılır. Bu mənzil əslində sənədlə 3 otaqdır, lakin 4 otağa birinci işıqla düzəlib. Yəni, bütün otaqların giriş və çıxışı ayrı, bütün otaqların pəncərəsi ayrı, hər şey ayrı-ayrılıqda edilib. Yəni, qanuni 4 otaqlıdan heç bir şey ilə bu seçilmir bu mənzil. Mən bu sözü sizə deməsəm, yəni siz bu mənzilə daxil olduğunuz zaman bu mənzilin 3 otaqdan 4 otağa düzəldiyini heç təsəvvür belə eləyə bilməzsiniz. Çünki qanuni 4 otaqlıdan bir daha qeyd edirəm, heç nə ilə seçilmir. Bütün otaqların pəncərəsi birbaşa çölə, bütün otaqlarında giriş və çıxışı koridordandır ayrıca. Qonaq otağını görürsünüz, koridordan fərqli olaraq döşəmədə bambuk parketdən istifadə olunub. Laminat deyil bu parketdir, kifayət qədər də bahalı qiyməti olan bambuk parketlərdir. Neoklasik tərs qonaq otağının tavanında da davam elətdirilib. Klasik bir lüsturumuz var və neoklasik tərzə uyğun spotlar və gizli işıqdan istifadə olunub. Divarda gips işləmələri gördük koridor boyu. Bu gips işləmələr məhz qonaq otağında da davam elətdirilib. TV internet çıxış, qonaq otağına aid TV internet çıxış burada yerləşdirilib. Qonaq otağı elə bir ölçüdədir ki, elə bir kvadrat ölçüdədir ki, bura istədiyiniz əşya yerləşimi həm klasik tərzə uyğun, həm neoklasik tərzə uyğun, həm də modern tərzə uyğun, istənilən zövqə uyğun mebel yerləşimi bura rahatlıqla mümkün ola bilər. Pəncərələr, 3 pəncərə var orada qonaq otağına aid, birbaşa işıqlanması var, evi gecə vaxtı çəkirik, ona görə gün işığı görmüşsünüz mənzildə. Yəni tam qaranlıq vaxtda çəkilir bu mənzil. Divan dəstinizi, künc divan dəsti və yaxud klasik divan kreslo dəstlərinizi, yemək masanızı istənilən yerə, istənilən ölçüdə mebeli rahatlıqla bu qonaq otağında istifadə edib, yerləşdirib istifadə edə bilərsiniz. Qonaq otağından sonra mənzilin, mətbəxini təqdim edəcəm sizə. Məhz daha çox maraqlandıran sizə mətbəxdir müştəriləri və belə bir gözəl kvadrat ölçüdə bir mətbəx. Yenə mətbəximizin də giriş-çıxışı ayrı koridordan, mətbəx də qanuni proyektdə necə isə yerində saxlanılıb. Bir balkona buradan daxil olmaq olur, bu mətbəxdən həm də yataq otağından da daxil ola bilirsiniz bura. Türkiyə istehsalı akrildən yığılan bir mətbəx mebeli, tam boy yığılıb bu mebel. Tavanda modern spotlardan istifadə olunub. Və yenə burada gözəl bir tablomuz var. Divar kağızları, aboylar Türkiyə istehsalıdır. Aboy olmayan hissələr yalnız koridor və qonaq otağındadır. Yataq otaqları və mətbəxlərdə, mətbəxdə divar kağızlarından istifadə olunub. Mətbəx mebelinə aid mebelin üzəri tökmə mərmərlər işlənib, gördüyünüz kimi. Və mətbəx mebelinə aid bütün aksesuarlar, qaz, soba, qaz peçi, soba və aspirator tam olaraq quraşdırılmış vəziyyətdədir. Mətbəxin TV internet çıxışı, yəni TV yerləşdirilməsi burada nəzərdə tutulub. Rahatlığa görə və geniş bir 1 metrəlik soyuducular üçün, standart soyuducular
60-70 santim ölçüde olur. 1 metreli soyuzlar için orada yer nəzərdə tutulmuşdu. Mətbəxində döşəməsində koridordakı qranitlər davam elətdirilib, burada isti döşəmədir. Yataq otaqlarına keçməzdən öncə sanuzellərlə də tanış eləmək istəyirəm sizi. Bu əsas sanuzelidir mənzilin. Zövqlü qranitlərdən istifadə olunub, divarlara vurulanlar kafir deyil, keramik qranit hamısı. Və burada əlavə saxlanış yeri düzəlib, duş aksesuarları yerləşdirilib. Unitaz, mərmər üzlüklü moydadır. Su şulkada sağ hissədə quraşdırılmış vəziyyətdədir. Və paltar yuyanın yerində izah edim sizə. Ayrıca olaraq burada paltar yuyan yeri də nəzərdə tutulub, mətbəxdə əlavə şkaf yeri tutmasın deyə. İkinci sanuzeli mənzili burada yerləşir. Bu da kifayət qədər geniş sanuzeldir, lakin digər sanuzel, göstərdiyim sanuzel bundan daha geniş sanuzeldir. Burada da yenə zövqli qranitlərdən istifadə olunub, mərmər üzlüklü moydadır. Unitaz burada da var və güzgü. Burayla digər sanuzelin fərqi, burada duş aksesuarları yoxdur. Və yataq otaqlarına keçək. İlk öncə ən böyük yataq otağından başlayacağım. Bu yataq otağının da girişi koridordan, birinci işıqla birbaşa pəncərəsi. Mənzilin istilik sistemi kombidir. Bütün otaqlarda, koridordan başqa bütün otaqlarda radiatorlar quraşdırılmış vəziyyətdədir. Yenə burada da tavanda alçıpan fiqurlar, spot və lüsturdan istifadə olunub. Divar kağızları türk istisalı, döşəmə isə bambu parketlə döşənib. Kvadrat ölçüdə və geniş bir yataq otağıdır bu. TV internet çıxışda sağ tərəfdə yerləşdirilib. Taxtın yeri də burada nəzərə alınıb. Keçək digər yataq otaqlarını da təqdim edim sizə. Mənzilimizin olduqca ideal qiyməti var. Qiyməti hər zaman olduğu kimi yenə sonda vurğulayacağım. Və ikinci yataq otağı burada yerləşir. Yenə bu yataq otağı da kvadrat ölçüdədir. Olduqca ideal proyekti var bu mənzilin. Yenə burada da spotlardan və lüsturdan istifadə olunub. TV internet çıxış burada. Taxt yeri isə burada nəzərdə tutulub. Bu hissəyə isə rahatlıqla şkaf yerləşdirə bilərsiniz. Mətbəxdən bayaq göstərdiyim balkona bu yataq otağından da daxil olmaq olur. Bu otaqda birbaşa birinci şıqla şıqlanır. Mənzilimiz 140 kvadrat ölçüdədir. Sənədi çıxarışdır, yəni qutsa. Və bu da mənzilin üçüncü yataq otağı. Yenə bu hər üç yataq otağı gördüyünüz kimi bu yataq otağda daxil olmaqla hamısı geniş, rahat, əşya yerləşiminə, əşya planlaması ideal şəkildə aparılan, əşya yerləşiminə uyğun olan otaqlardır. Ölçüləri də kifayət qədər genişdir. Kiçik yataq otağı yoxdur. Ümumiyyətlə, həm mətbəx, həm qonaq otağı, həm də yataq otaqları, hər şey ideal vəziyyətdədir bu mənzildə. Həqiqətən də bəyənməmək mümkün deyil. Burada da spot, lüstur quraşdırılmış vəziyyətdədir, TV internet çıxış və taxtın yeri də qarşı tərəf. Və buranın da işıqlanması, birbaşa çölə işıqlanması var. Burada da kombi radiator qurulub. Və belə, mənzilimizin məlumatlarını bir daha xatırladım sizə. Mənzilimiz yerləşir Nəsimi rayonu Tiblis prospektində yerləşir. Tiblis prospektdə 14 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir, tam orta mərtəbədə. Qanuni 4 otaqlıdan heç nə ilə seçilməyən 140 kvadrat ölçülü bir mənzildir. Sənədi çıxarışdır, yəni qutça. Mənzilimizin start olaraq təyin edilən qiyməti 340 min manatdır. Kifayət qədər real qiyməti var. Qanuni 4 otaqlı kimi bir mənzildir. 340 min manat start qiymət real alıcılara endirim nəzərdə tutulur. Bu barədə mənzilə baxış keçirdiyiniz zaman endirim qiyməti barədə məlumat verəcəm mən sizə. Mən və yaxud əməkdaşlarımız. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, reklamlar.